Salam dostlar, YouTube kanalına abunə olmağı unutmayın. Çünki biz ən aktual mövzulara burada öz münasibətimizi bildiririk və növbəti mövzumuz regionda, bizim regionumuzda baş verən ən son hadisələrlə bağlıdır. Əslində, mövzu burada çoxdur və demək olar ki, dünyanın diqqət mərkəzindədir İran-Azərbaycan münasibətləri, bizim sərhədlərimizdə demək, ehtirasların bir qədər kəskinləşməsi, qızışması və ətrafda hadisələrin hansı istiqamətə getməsi barədə fikirlər, şərhlər, rəylər çox söylənir və mən istərdim ki, belə fikirlərdən birini də həmətdən eşidək. Bax, bu mövzuda, geniş mövzuda belə deyək, burada detallar çoxdur, burada mövzunun qolları çoxdur. Hansı məsələyə sən xüsusilə diqqət yetirməyimizi istərdin? Daha doğrusu, hansı məsələ sənin xüsusi diqqətindədir? Bəli, bizim bölgədə, bizim geopolitik məkanda ingilislərin dediyi böyük oyun, great game. Bəlkə böyük şahmat taxtasını sizə nəzərdə. Bəli, Zbigniew, məsələ ondadır ki, ilk dəfə, bax, bu sözü, anlayışı 1842-ci ildə bir Britaniyalı diplomat işləmişdi, Orta Asiyada işləyən, məxfi işləyən bir Britaniya xüsusi xidmət nümayəndəsi, sonralar Rudyard Kipling, o məşhur Maugli romanının müəllifi Kim adlı bir roman yazır ki, bax, Orta Doğuda baş verən o böyük oyunun iştirakçısı idi. Sonralar Zbigniew Brzezinski bu ənənəni, bu böyük oyun estetikasını şahmatlaşdırdı, geopolitik standartlara saldı, elmi məzmun verdi. Yəni, bu böyük oyunun belə məkanlarını, sərhədlərini göstərdi, şərtlərini göstərdi. Avrasiya qitəsinin bəli əsas elementlərini üzə çıxartdı, göstərdi ki, burada oyun, böyük oyun burada gedir. Mən bilmək istəyərdim, hal-hazırda haqqında danışdığım olay Azərbaycan-İran sərhəddində münasibətlərin kəskinləşməsi həmən böyük oyunun bir hissəsi sayıla bilərmi? Sözsüz böyük oyun gedir. Nə dərəcədə böyükdür bu oyun? Məsələn, elə hadisələr var ki, səssizcə baş verir. Çünki, yəni, boynumuza bax ki, bölgədəki qüvvələr gözə görünən, yaxud gözə görünməyən İranı hər tərəfdən mühasirəyə almaq istəyirlər və burada çox maraqlı bir epizod özünü göstərir. 27 sentyabr tarixində çox bizim bu müharibənin il dönümündə sən demə Türkmənistanlı, sən demə müstəqillik günüymüş. Həmin gündə Türkmənistanın Aşqabad şəhərində çox böyük, çox təntənəli, dəbdəbəli, bahalı hərbi parad keçirildi. Məncə ilk dəfə, bəlkə də ilk dəfə. Hər halda bu miqyasda ilk dəfə qəfil birdən-birə hamının gözləri hədəqəsindən çıxıb, bəlli olub ki, Türkmənistan heç kimə xəbər vermədən, sakitcə, çünki Türkmənlər də ona çox sakit qaldı, emosiyası qaldı. Bəlli olub ki, olan bayraqlar pilotsuz təyyarələrdir. Alıblar, sən bilirsən ki, bugünkü dünyada hərbi brend kimi bayraqlar öndədir. Bax, yaxşı, həmin, belə bir ifadə var. Adamın yerə baxanı, suyun sakit axanı. Və türkmənlər suyu sakit axıdan insanlar, amma bu suyun bir coşması da ola bilər. Gerçəkdən də çox maraqlıdır. Ümumiyyətlə, mən elə gəlir ki, türkmənlər bir qədər informasiya mühitini tam ignore edirlər. Yəni, dünya informasiya məkanına. Əvvəla onlar bir tərəfdirlər, onların ana yasasında yazılıb ki, onlar heç bir beynəlxalq təşkilata qoşulmurlar. Türk şurasında, məncə onlar müşahidəçidirlər, ancaq bayraqdarları almağı göstərir ki, bəli, artıq Türk dünyasının, Turan dünyasının hərbi planlarından kənarda deyilə, bəlkə də gizlincə hətta iştirakçıdır. İştirakçılarıdırlar, lal iştirakçılarıdırlar. Nədir bayraqların alınmağı? Bayraqların alınıb Türkmənistana gətirir, nə o deməkdir ki, bəli, Xəzəri aşdı, Xəzər dənizini aşdı bayraqlar uzğunu. Sonra bir başqa məsələ üzə çıxır. Bəlli olur ki, Türkmənistan hava ərazisi də artıq müəyyən qədər bax, bu bayraqların nəzarətindədir. Bu göstərir ki, Türk dünyası bəli, bayraqlar qədər havaya qalxır, yüksəlir. Xatırladıram ki, bayraqların uçuş zirvəsi yerdən 9
1000 kilometr yuxarıdadır. Yəni Türkmenistan bu ərazisi də artıq, bax, bu məsafəsi də, bu hündürlüyü də artıq bayraqlarının nəzarətində olacaq. Qısası artıq Türkiyə, Azərbaycan, Türkmenistan hava sahəsində bayraqlar TB2 pilotsuz uçuş aparatı qanadlanır. Bu çox böyük məsələdir. Mən deməzdim ki, vahid bir hava ərazisi yaranır. Hər halda vahid bir uçuş aparatı bu səmada, göylərdədir. İndi tarix özü göstərər ki, burada nə qədər vəhdət özünü göstərəcək. Ancaq Türkmenistanın bayraqlar TB2 pilotsuz təyyarələrinə alması, onları paradda göstərməsi çox ciddi, gizli, açıq mesajlarla zəngindir. Mən istəyərdim bu nəticələri özüm deməyim. Siz bu nəticələrə gəlin. Siz özünüz düşünün, bax, bu nə deməkdir? Biləklə, Həmid, sən yeni bir sual yaratdın. Yəni, mən düşünürdüm ki, biz bu videomuzla bəzi suallara cavablayacaq, amma əslində yeni, daha maraqlı suallar yaratdı və bizim dövrümüzdə suallar bəzən cavablardan daha önəmli olur və daha mənalı olur. Tamaşaçılarımıza isə xatırlatmaq istəyirəm ki, bizim söhbətlərimiz, əgər sizin könlünüz gəlirsə, sizə maraqlı gəlirsə, bizi YouTube kanalında təqib etməyi unutmayın və bizə abunə yazılır. Hələlik bu qədər.